Teşekkür ederim Emir. Gözleme otağında məsuliyyət anban artmaqdadır. Elbette ki, müsbirlər heyeti üzvlərinin səsləndirdiyi değerli fikirlər öz ifasına hazırlaşan buradaki gənc xanimlər üçün de artık demek olar ki, hansısa bir istiqamət vermiş olur. Növbəti ifaçımız öz ifasını təqdim edəcək Türkay Məlikova. Türkay bugün hansı xalq mahnısını ifa edəcək və bir qədər əvvəl bütün onun həmkarları vurğuladı ki, hansı xanəndəlik məktəbini təmsil edir, eyni zamanda müəllimin kimdir? Eyni suallarla sənə müraciət edirik. Axşamınız xeyir olsun. 22 yaşım var, müsabiqəyə Bakı şəhərindən qatılmışam, əslən Lənkəranlıyam. Əsas Zeynal Adnan Musiqi Kollecini bitirmişəm və təhsil almadığım müddətdən ta bugünə qədər əziyyətimi çəkmiş ustadım Məsum İbrahimovdur. Xalq mahnısı Gözəlim Sənsən ifa edəcəm. Biz sənə uğurlar arzulayıb səhnəyə yola salırıq.
Alkışlar tarafımıza seslendi. Münsiflere geldik de ise onların tüküleri şüphesiz bize ve tamaşaçılara maraklı olacak. Ramiz Melim buyurun. Her birinizin fikri bizim için çok maraklıdır, çok değerlidir. Emircan, güzel ifanın, güzel bu musiginin, bunların hamısını alkışlamak lazımdır. Böyle ifanı korumak lazımdır. Ben tahminen bir neçe, iki yıl olar da bununla Heydər Əliyev adına sarayda kulağı astım. Bak şimdi bir daha dinledim buna. Her gün inkişaf edilmiş. Mektep budur. Meşgul olmak bu demektir. Senet budur. Ve fikir veririm ki Allah koysa inşallah bir çok çekmez Leyli hazırlaşır. Artık Leyli'dir. Hazır. Ben buna sevinirim. Vallahi maşallah maşallah. Bilirsiniz her bir şey tam kemal bilirsiniz senet yere bir olmalıdır. Ben senin ifana çok sağ ol derim ama senin müellimine iki defa çok büyük sağ ol derim. Mensuparım çok sağ ol. İş budur. Böyle görmek lazımdır. Ve bir günleri ben şahsen cesaretle diyorum. Bak. On kal.
Amma halaldır sənə, ananın südü kimi halal. Bu akşamın ilk iştirakçısıdır ki 10 bal kazandı. O ki kaldı biraz evvel hakkında söhbət açdığımız müəllimə, elə yeri gəlmişkən Məsum müəllim, sizə eşitmək istəyirik. Bu mahnı elə bir mahnıdır ki, hamımın əzbər bilir də. Və bunu bizim böyük karife sənətkarımız, ilk dəfə Rəşid Behbudovun ifasında, bugün də o lenti dinləyəndə biz əlbəttə feziyyəb oluruq. Və hal-hazırda təbii ki, bir çox insanlar oxuyur. Amma ən mahir ifasılarından biri Aygün xanım bayramı budur. Və Aygün xanım belə burada zaldadır. Mən onu alqışlayıram. Səhnəmizin də ən sevimli leylilərindən biri. Nəzəkat xanım da buradadır. Hər iki leylini, Gülyaz xanım da buradadır. Səhnəmizin leylilər. Yəni Aygün xanım bunu hiss edib. Və burada Türkay eyni zamanda Aygünə də qulaq asıb. Bilirsiniz, bu belədir yəni. Bu ifa bu cürədir yəni. Yəni onun o forto, piano, o oxumağı hiss edir. Həm səsində var, görsə biraz vokala da çəkirdi. Burada oturanda Fərah xanım onu mənə deyirdi. Biz elə 2 il bundan öncə o gənçləşən muğamda Leyli rolunda biz bunu çıxartmışdıq sarayda. Yəqin tamaşaçıların yanındadır. Elə onun o görkəminə görə, o səsinə görə. Əlbəttə, biz Münsiflər heyətinin hər birinə təşəkkür edirəm ki, bax belə dinləyəndə hamının fikri yekdil oldu yəni ki, bax belə səslər bizə lazımdır. Və o Cənub bölgəsindən də özü. Əslən, mən bütün Lənkərana buradan salam göndərirəm. Və əslən Lənkəranlıdır, amma Bakıda təbii ki doğulubdur. Amma görürsünüz necə gözəl səsi var. Və mən inanıram ki, Türkay getdikcə daha gözəl ifalar göstərəcək. 10. Davam edək, hazırda bizi canlı efir vasitəsilə bütün dünyada izləyən tamaşaçılara dərin təşəkkürümüzü bildirdiyimiz halda biz istərdik münsiflərdən daha birisinə hörmətli Sərdar müəllimə söz verək. Buyurun. Türkay'ın ifasında doğrudan da biz bir farklı ifa eşittik. Böyle meşette dilli müzikalini ifa. Ancak bir rahmetli Behram Mansurov deyirdi halkal. Yani bu musiginin çok çalarlı olmağını öz sesiyle gösterdi. Benim için çok sevindiriciydi ki öz sesinden sanki bir alet kimi istifade edildi. Yani ürəyi istəyən kimi o səsiylə rəftar edirdi və səsi də ona çox gözəl ram olurdu. Onun ifası çox xoşa gəldi və mən elə bilirəm ki, onun bugün 10 verməsək günah olar. Onu mən də 10 qiymətləndirirəm. Uğurlar. Səkinə xanım, icazə verin sizə müraciət edək, fikirlərinizi işləyək. Türkiyə ilə səhniyə gəlişindən artıq biz gördük ki, doğrudan da səhnəyə alışıb, səhnədə rahatdır, bu da çox böyük şərtdir. Ona görə ki, səhnədə rahat olanda öz ifabı da gözəl təqdim eləyə bilirsən. Amma istəyirəm qeyd elədi Məsum müəllim ki, doğrudan da bu mahnının çox gözəl ifaçıları olub və təbii ki, olacaq da. Mənim sənə məsləhətim, tövsiyəm, ümumiyyətlə hər gənc ifaçıya. Müəllimin, ustadın dediyin öyrənmək çox gözəldir. Ustad nə deyir, onu eləmək lazımdır, öz yerindədir. Amma hər bir ifaçı nəyə ki hazırlayır, ondan qabaqki ifaçıların dinləmək lazımdır. Yəni, bax, sənə qədər, məsələn, bunları kimlər oxuyub? İmkanlar da var, çox gözəl imkanlar var indi ki, sən qulaq asasan onları, dinləyəsən onları. Ki, hər birinin ifasından bu gözəl səsinə bir gözəlliyi də əlavə eləyəsən. Bu mənim sənə tövsiyəmdir. Mütləq qulaq as. Sən heç nə itirməzsən. Əksinə, sən daha da bilgin və sən, belə deyək də, musiqa ayrılan informasiya blokun daha da geniş olar. Onun ziyanı yoxdur. Və əlbəttə ki, mən də çox səni bəyəndim bugünkü çıxışını. Lililərimizi qeyd elədilər. Mən monitordan da gördüm. Qəndab xanım da buradadır. Bizim opera səhnəmizin gözəl lililərindən burada Bəsti xanım var. Ola bilsin görmədiklərim var. Yəni ki, mən onları da istəyirəm qeyd eləyək. Səni təbrik eləyirəm və sənə uğurlar. 9 bal verirəm sənə bugün. Arif müəllimə sözü verək. Buyurun.
Türkiye çok yumuşak oxudu, qəşəng oxudu, maraqlı oxudu. Və getdikcə hələ bir 4 ay buradayıq inşallah, salamatdan olsa. Sən daha yaxşı olacaqsan, daha yaxşı oxuyacaqsan. Amma bir fərq var. Yəni o doğrudan da bayaq yaxşı dedi Mənsum. Bayaqlar adını çəkdi bizim Aygünün. Bu xalq mahnısı oxuması mən ona dəfələrlə qulaq asmışam. Çox gözəl oxuyub, çox. Yəni mən bərabər tutmuram. Sənə mütləq 9 verəcəm. Çünki o ses keçmişəm mənim bulağımdadır o. İnşallah Allah qoysa hələ buradayıq. Amma sən yaxşı oxuyursun, yaxşı olacaq. 9 verirəm sənə. Bəli, elə burada olduğumuz halda Əli Baba müəllim sizə istərdik sözü verək. Buyurun. Tərif yaxşı şeydir. Doğrudan elədir. Heç bir adam tərifdən incimir. Amma məncə belə fikirləşirəm ki, tələbat daha yaxşı şeydir. Yəni, tələb eləmək. Yəni, cavan qızdır. Oxuyacaq da. Gör, kime tayilir sonra? Aygün Bayramovaya. İndi zaramızdır. Aygün Bayramova kimi xanandalar hər 30 ildən, 40 ildən bir dəfə yetişir. Bu günahdır. Valla günahdır, Allah hamd olsun. Ola bilməz hələ şey. Sən, ay qızım, hələ təzə-təzə o yumurtadan dınq edirsən. Odur ki, mən kəsmək istəmirəm qiymətli, 9 verəcəm sənə, amma 9 hələ sənin artıq qiymətindir. O bırslar indi ürəkləri istəyib 10 verirlər, istəyib 15 versinlər. Amma ay günlə bərabər olmaq, bilirsən nə deməkdir? Təşəkkür edirik. 9. Nadir müəllim eşidək. Buyurun. Aygün məsələsini kim saldı ortalığa? 10 gedir deyə bir-birini dalayacaqı. Kim saldı bu Aygün məsələri? Ya. Nəysə. Qızım, Türkay. Aygün xanım çox gözəl bizim xanəndəmizdir. Çox xanım, xatın. Həm səsi, həm davranışı, həm görünüşü. Əsl leylimizdir, bizim canımız ciyərimizdir. Yaxşıdır ki, səni ona tay eləmək istəyirlər, gələcəkdə Allah qoysa. Ancaq Əlbaba müəllimin sözündə bir dənə yaxşı bir iş var ki, bir neçə il bundan qabaq adını çəkmək istəmirəm. O bizim müsabiqədə iştirak eləyən qızlardan biridir. Və birinci turdan biz elə buna 10, 10, 10, 10, 10, axıra yaxın nəsə bu bir balaca səsi yatdı, başda da üzərində işləmədi. Bir kür 9, sonra ondan sonra 9, ondan sonra 9. Bu qız başladı geriləməyə. Sonda bu qız ikinci yerə çıxdı. Bilirsiniz, əvvəldən ki mən 10 aldım və bundan sonra ona layiq olacağım. Heç vaxt onu yadında saxlamayın. Yavaş-yavaş pillə-pillə qalxmaq lazımdır. Və bir dənə burada gözəl bir Arzu xanımız var. Bizim Mənsum müəllimin yadındadır, Arif müəllim də yadındadır. O Arzu xanım Əliyeva bizim 2005-ci ildə birinci turdan çıxdı. Onda SMS var idi. Adamı yox idi, SMS göndərəni yox idi. Adam var idi ki, valla öküzün satmışdı, danasını satmışdı ki, SMS versin. Evi giroy qoymuşdu. Sağ olsun Mehriban xan ki, bundan bizi azad elədi. Cəmaatı da bundan azad elədi. Və bu günləri azad səs vermədi. Hər öz sözünü deyir. Ancaq mən bir şey tövsiyə eləmək istəyirəm hamısına. Bax, orada oturan uşaqlara, burada oturan uşaqlara tərifə çox uymuyuz. Əsas məsələ odur ki, irəli getmək. Oldu qızım. Çox gözəl səsin var. Çox yaxşı çalışırsan. Sən bəxtin gətirib ki, sənin müəllimin Mənsum müəllimdir. Bəxtin gətirib ki, çoxdan Mənsum müəllim səni tanıyır və o sənə qürrələnir. Ürək bağlayır ki, sən irəli gedəcəksən. Hər şey qabağdadır qızım. Mən də sənə 9 verirəm.
Müsif Fəriyyəti fikirlərini səsləndirdi və yekun ballara nəzər saldıqda ümumilikdə 66 bal topladınız. Devam edelim.